Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bugün Mina Təmizləmə Agentliyinin Azərbaycan ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentlik Əməkdaşı Babayev Vaqif Əlizadoğlu Zəngilanın Bartaz qəsəbəsi ərazisində mina düşüb. Qafqaz İnfonun əldə etdiyi məlumata görə hadisə günorta saatlarında baş verib. Minaya düşən 1972-ci il təvəllüdlü anama əməkdaşının vəziyyətinin ağır olduğu bildirilir. O, Bakıya xəstəxanaya çatdırılıb. Məlumata görə Vaqif Babayev anamada qrup rəhbəridir. Hüquq mühafizə orqanlarından Qafqaz İnfoya faktı təsdiqləyiblər. Allah şəfa versin. Amin.